tüm kardeşlerimizi terbiye eden sözünü, can sağlığı yeniğini uğurlar. Kobya mandatına uygun olarak Sayıca Samuh rayonunda 49. KOB ofisimizin açılışını elədik. Burada fəaliyyət göstərəcək KOB dostumuz Samuh rayonunda fəaliyyət göstərən sahibkarların xidmətində duracaq. İstifadəyə verdiyimiz bu xidmət modeli məhz Samuh rayonunda fəaliyyət göstərən sahibkarların müxtəlif dövlət və qeyri-dövlət orqanları ilə təmasların qurulmasında yardımcı olacaq. Eyni zamanda onları yerində birbaşa ziyaret edəcək. Həmçinin potensial layihələrin təşviq olunması, yeni sahibkarlıq subyektlərinin yaradılması istiqamətində də müvafiq tədbirlər görəcək. Əsas məqsədimiz Sambuqda fəaliyyət göstərən sahibkarları həm Kobyanın özünün dəstək alətlərinə çıxış imkanlarını artırmaq, eləcə də daha çox sahibkarların üzləşdikləri və istədikləri maliyyə resurslarına çıxışla bağlı müvafiq tədbirlərin görülməsidir.